Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Taksilerle bağlı mesele büyük sosyal gerginlik yaratmak istiqaməti götürüb ve karşısında durmak çok çetin olacak. Taksileri bağladın, yola heç kim çıxa, hərəkət edə bilmədi, bəs sonrası nə olur? Bu, insanların sonradan hansısa prosesdə çətinliklər yaşamaları deməkdir. O yerdə bunu rahat qəbul etmək olar ki, orada tramvay xətti var, harasa getmək imkanı mövcuddur, yaxud metro normal çalışır, hərəkəti həyata keçirə bilirsən. Çox mürəkkəb situasiyadır. Sözün açığı, izahını vermək xeyli çətindir. Bu sözləri açıqlamasında Milli Məclisin deputatı Fazil Mustafa deyib. Deputat bildirib ki, bir yeri qapadırsansa, digər tərəfdən iş yeri açmalısan, iş yeri açmırsansa, bütün bu yanaşmaların hər hansı şəkildə izahı ola bilməz. Bu tür münasibət böyük narahatlıq yaradır. Təbii ki, yollar axtarılır. Axı yollar ancaq qapatmaqla, hansısa şəkildə məhdudiyyət yaratmaqla həll olunmur.